Addımlarınızı pula çevirmək istəyirsinizsə, yəni addım ataraq telefonla pul qazanmaq istəyirsinizsə, bu video tam sizə görədir. Diqqətlə izləməyinizi tövsiyə edirəm. Gəlin necə tətbiq etmək olar bunu ətraflı göstərim, diqqətlə izləməyinizi tövsiyə edirəm. Bəli, gördüyünüz kimi mən də telefonumuzun ekranına keçdim, yəni birbaşa videoya keçəcəm burada. Gəlin ətraflı şəkildə göstərim. Google Play Store-a daxil olursunuz və Sweat Coin adlı bir proqram var, onu yükləyirsiniz. Elə baxın, bu formada Sweat Coin yazılır. Bu formada yazırsınız, üstdə çıxan proqramda bunu yükləmək lazımdır. Gördüyünüz kimi mən də yükləmişəm. Hətta belə çoxdandır telefonumda var. Güncəllənmə tələbidir. Bunu yüklədikdən sonra proqrama daxil olursunuz. Proqramın birinci iş prinsipini başa salım. Daha sonra proqramın sistemi necədir? Müəyyən orada reklamlar falan var. Onları izləyərək daha çox pul qazana bilərsiniz. Və yaxud da 20 dəqiqəlik 2x addım sistemi var. Hamısını ətraflı şəkildə göstərəcəm. Gəlin birinci bu proqramın sistemini öyrənim. Yəni bu proqram bizə necə pul qazandırır? Onu ətraflı göstərim. Daha sonra proqramın sistemini öyrədəcəm. Diqqətlə izləməyinizi tövsiyə edirəm. Bəli, gördüyünüz bu proqram addım ataraq bizə pul qazandırır və hər addım başına müəyyən miqdarda pul qazandırır. Yəni bu dollar, manat falan deyil. Sweat Coin deyə bir coin var. Yəni eynən Bitcoin və digər altcoinlərdə olan Ethereum falan kimi pul qazandırır. Sweat Coin də özü bir coindir. Yəni Sweat Coin valyutasında bizə pul qazandırır. Daha sonra biz bunu müəyyən proqramlar vasitəsilə manata və yaxud da dollara çeviririk. Onları da videonun sonunda göstərəcəm. Yəni bu proqramda atdığımız hər bir addım başına müəyyən qədər pul düşür. Gün ərzində 8000, 10000, 15000 addım atırsınızsa bu addımlardan istifadə edə bilərsiniz. Yəni pul kimi bunu çıxarda bilərsiniz. Yəni bu proqram Google Fit deyilən bir proqram var. Çoxunuz bilirsiniz. Samsung telefonların özünə yüklü olaraq gəlir. Yəni bu proqramla iş birliyi yapır. İnsanların passivləşməməsi üçün, daha çox fiziki hərəkət eləməsi üçün belə bir sistem çıxardıblar. Yəni bildiyiniz kimi bu qanuni şeydir. Buradan həqiqi mənada pul qazanmaq olar. Gəlin indi keçək bu sistemi necə işlətmək olar. Ətraflı şəkildə göstərim. Gördüyünüz kimi telefonumuzda həmin proqram var. Bu proqrama daxil olacaqsınız. Yəni girdiyinizdə avtomatik sizdən məndəki kimi gəlməyəcək. Sizdən hesab tələb edəcək. Adicə bir Google hesabınızla, Facebook hesabınızla və yaxud da telefon nömrənizlə daxil ola bilərsiniz. Yəni Azərbaycanda da işləyir, narahat olmayın. Gördüyünüz kimi mən bu günə qədər, yəni 2 həftədən çoxdur ki, bu proqram mənim telefonumda işləyir. Və özüm də saat indi gördüyünüz kimi 11:55-dir. 11:55, yəni 12-yə qalıb, 12-yə qaldığı müddətdə mən 3723 addım atmışam. Hələ azdır bu. Elə günlər olur, daha çox addım atıram. Yəni gördüyünüz kimi 71 Sweat Coin verib. Yəni bunu da çevirib Google-dan baxa bilərsiniz. Yəni digər coinlərdə olduğu kimi Sweat Coin də yerində durmur. Gah qalxır, gah düşür. Siz bunu Binance kimi proqramlara yükləyərək daha yüksək olduğu səviyyədə sata bilərsiniz. Yəni bu da bir cür coindir. Onları ətraflı şəkildə göstərəcəm sizə. Gəlin bu proqramdan necə qazana bilərik onu göstərim. Birincisi qeydiyyat açdıqdan sonra, hesabınızı tam açdıqdan sonra elə bu sistem qarşılayacaq sizi. Yəni bu ekran qarşılayacaq sizi. Buradan sizdən bir icazə istəyəcək. Gördüyünüz kimi proqramdan çıxdım məndə. Gəlin bu icazələri verək. Daha sonra proqramın sistemini göstərim. Proqramın üstünə sıxıb saxlayırsınız və buradan tətbiq məlumatlarına keçid edirsiniz. Buraya keçid etdikdən sonra uygulama izinləri bölümü var. Bu hissəyə keçid edirsiniz və məndə gördüyünüz kimi bildirişlər, fiziksel aktivitə, bir də kişilərə icazə vermişəm. Siz elə məndə gördüyünüz kimi bunlara icazə verirsiniz ki, həm sizə bildiriş göndərə bilsin, həm də Google Fit ilə əlaqə yarada bilsin. Gördüyünüz kimi də bildirişi göndərib ki, bugün filan qədər addım atmışsınız, bildirişi düşüb bura. Yəni bu icazə belə, digər icazələr olaraq da onu göstərim ki, burada pil təsarrufu var. Yəni Samsung olsun, Xiaomi olsun, hamısında eynidir. Siz buradan kısıtlama yox seçin ki, telefonunuz bəzən proqramı öz-özünə batarya qənaiyyətinə görə söndürə bilər. Kısıtlama yox seçsəz, proqram daima arxa planda işləyəcək və hər atdığınız bir addımı, iki addımı yerli-yerində qəbul edəcək. Gəlin indi proqramın sisteminə keçək. Necə istifadə etmək olar, daha çox necə pul qazanmaq olar, ətraflı göstərim. Çünki müəyyən burada ayarlar var. Gündəlik bunları etsəz daha çox pul qazandıracaq. Diqqətlə izləməyinizi tövsiyə edirəm. Bəli, gördüyünüz kimi proqramımıza daxil oldum mən də. Buradan elə aşağı sürüşdürəcəksiniz. Baxın, bu hissədə 3 dənə işarə var. Bu 3 dənə işarə, yəni günlük sizə 3 dənə reklam verir. 3 dənə bu reklamı izləyərək, yəni pul verir. Bunun qarşılığında daha sonra həmin pulu bir çarx verir. Çarxı çevirməklə həmin pulu 2 qatına qaldıra bilərsiz. Gəlin mən də buradan reklamı izləyək. Yəni telefon səsini aldım ki, reklama səsi çıxmasın. Baxın, burada hədiyyə işarəsinin altında iddia var. Bu bölmə klik edirsiniz və avtomatik reklam çıxır. Mən də reklamın üstünü örtmüşəm. Yəni bu reklamları izlədikdən sonra sağda, solda X işarəsi çıxacaq və ya altda
close yazılacaq, ona klik edəcəksiniz, reklam ləğv olunacaq və birinci reklamınızdan pul verəcək. Gəlin, mən də bunu izləyim. Bəli, gördüyünüz kimi X işarəsi çıxdı, birbaşa X işarəsinə vurdum. Baxın, birinci reklamdan mənə bir svet coin verdi. Gəlin, ikinci reklamımızda izləyək. Yəni, hamısı eyni sistemdir. Reklamları bir-bir izləyirsiniz. Bir svet coin, 5 svet coin, 1.5 svet coin, yəni bu formada svet coinlər verir sizə. Yəni, bu, buradan qazandığınız da digər pulun üstünə əlavə olur. Bəli, gördüyünüz kimi reklamların üçünü də izlədim. Sağ üstdən X işarəsinə klik edirsiniz, sizi Play Store-a falan ata bilər. Yəni, proqramla iş birliyi elə bilər. Daxilində reklamların çıxması normaldır. Buradan X işarəsinə klik edirsiniz və gördüyünüz kimi 1.2 svet coin verdi. Gördüyünüz kimi elə svet coin-i verib qurtaran kimi, yəni 3 reklamın üçünü də izləyən kimi çax verir. Buradan elə spin deyərək, yəni fırlat deyərək bunu fırladırsınız. Avtomatik, misal üçün, mənə 1.2 svet coin verdisə, bu çax vasitəsilə bir reklam izləyərək də pulu 2 qatına qaldıra bilərəm. Yəni, bax, bəxtiniz varsa daha çox svet coin çıxa bilər. Bəli, gördüyünüz kimi, indi mənim bəxtim biraz az olduğuna görə 1.2 svet coin vermişdi. Bu dəfə 1.8 svet coin verdi. Yəni, az da olsa miqdarını artıra bildim. Siz buradan çevirərək daha çox qazana bilərsiniz. Yəni, bunlar da gündəlik olaraq gələcəksə, hər səhər durduğunuzda, yəni gündə adicə bir 5-cə dəqiqəniz olsa bunu edə bilərsiniz. Yəni, proqramın başqa heç bir bunun kimi funksiyası yoxdur. Bir funksiya da var. 20 dəqiqəlik boost var. Bunu da aça bilərsiniz. Baxın, burada 2x boost. Bunun mənasını sizə göstərim. Daha sonra tətbiq etmək yolunu deyim sizə. Yəni, bu boostu açdıqdan sonra hesablanan 20 dəqiqə daxilində atdığınız addımlar 2x olaraq hesablanır. Yəni, 2 qatına qaldırılır. Yəni, bu 20 dəqiqəni açın. Daha sonra hər tərəfə qaçın və ya tez-tez yeriyin. Bu, gördüyünüz kimi, daha çox pul verəcək. Mən indi bunu 2-3 dəfə eləmişəm. Bu gün də edəcəm. 3 gündə bir gələ bilir. Həftədə bir dəfə gələ bilir. Amma mən bunu istifadə etdiyim müddətcə görmüşəm ki, 3 gündən bir bu boost gələ bilir bura. Bundan da istifadə edərək daha çox pul qazana bilərsiniz. Yəni, buradan üstünə daxil olacaqsınız və buradan takviyyəyi başlat dediyinizdə başlayacaq vaxt saymağa. 20-dən geriyə doğru sayacaq və siz bu müddətdə daha tez yeriyin, daha çox addım atın ki, vaxtınız, həm vaxtınız boşa getməsin, həm də daha çox qazanmış olun. Yəni, bununla da qazana bilərsiniz. Bu da elə bayaq qeyd etdiyim kimi Google Fit ilə işbirliyi edirlər və bu işbirliyi daxilində insanlar pasiv şəkildə dayanmasınlar deyə bu sistemi yaradıblar. Şəxsən bu özü də yaxşı şeydir. Yəni, buradan da qazana bilərsiniz. Mənim də burada 73.54 svet coinim var. Yəni, bunu da çevirib Google-dan baxa bilərsiniz və yaxud da Binance kimi proqramlardan varsa əgər baxa bilərsiniz. Yəni, onu qeyd edim ki, svet coin-da digər coinlər kimi düşüşdə, qalxışda ola bilir. Arada bir də görürsünüz, dəhşət dərəcədə yüksəlişə keçir. Arada da dəhşət dərəcədə aşağılara düşür. Yəni, coin oldu belədir. Yəni. Və onu qeyd edim ki, buradan qazandığınız pulu nağdlaşdırmaq da mümkündür. Yəni, bildiyiniz kimi, onsuz bütün proqramlarda mümkündür. Gəlin, bunu sadə bir şəkildə başa salım. Daha sonra özüm də çox pulu yığdıqdan sonra nağdlaşdırmağı göstərərəm. Daxil olursunuz Play Store-a və buradan yenidən svet coin yazırsınız. Eynən bayaqçı kimi yazırsınız və elə bayaqçı proqramın altında, yəni bayaq yüklədiyimiz svet coin proqramının altında çıxacaq. Svet Wallet adlı bir proqram çıxacaq. Bu da svet coin-i nağdlaşdırmaq üçündür. Siz svet coin proqramında olan svet coin-lərinizi bu proqramın daxilinə atırsınız. Daha sonra buradan Binance-inizə və yaxud da digər kripto pul qablarına atırsınız. Yəni Binance kimi digər pul qablarına ata bilərsiniz. Yəni bunu da yaxın vaxtlarda göstərəcəm. Özüm də biraz pul yığım, müəyyən qədər yığım. Daha sonra videosunu çəkəcəm sizin üçün. İnşallah bu video sizin üçün faydalı oldu və bu videodan nə isə öyrənə bildiniz və inşallah da bu formada faydalı, maraqlı videolarımızın davamı gələcək. Və videomuzu dayandırmazdan əvvəl onu da deyim ki, yəni çıxmaq istəyirsinizsə videodan, xahiş edirəm çıxmayın, bir açıqlama verəcəm sizə. Bildiyiniz kimi mən kanalımda hər həftənin 3-cü və 6-cı günləri canlı yayın açıram. Yəni gəlib mənimlə birbaşa üz-üzə söhbət edərək problemlərinizi həll edə bilər. Eynən bu proqramlar barədə və yaxud da telefon, kompüterə aid, ümumiyyətlə texnologiyalara aid suallarınız olarsa, gəlib mənə verin, cavabınızı da ala bilərsiniz. Yəni bildiyiniz kimi anlayışım çoxdur. Sizə əlimdən gəldiyi qədər kömək edəcəm. Yəni hər həftənin 3-cü və 6-cı günləri saat 21:00-da kanalımızda canlı yayınlar var və izləyicilərimizin də çox hissəsi gəlir. Yəni bu videonu görüb də canlı yayına gəlməyənlər varsa gəlməyinizi tövsiyə edirəm. Və son olaraq da onu qeyd edim ki, mənə dəstək olmaq istəyirsinizsə, bu Texnoklub kanalının inkişafına kömək olmaq istəyirsinizsə, aşağıda açıqlama bölümünə Ko-fi Alt saytının linkini qoymuşam. Kanalımıza cüzi miqdarda iyanə edərək kanalımızın inkişafına dəstək ola bilərsiniz. Mənəvi şəkildə də dəstək olmaq istəyirsinizsə, aşağıdan kanalımıza abunə olun, videomuza like atın, bir də bildiriş zəncini də aktiv edin ki, belə faydalı, maraqlı videolarımızın davamı gəlsin. İnşallah bayaq qeyd etdiyim kimi bu tipdə maraqlı videolarımızın davamı gələcək. Gələcək videolarımızda görüşərik. Sağ olun, salamat qalın.